o kinomuzun ən istedadlı aktorlarından biriydi. Qaraş! İnan usluğun bəsdəyi, ədəsiz nənə çıxsa zülm elədiyin bəsdəyi, haqdır şey nənənə də söz qaytarırsan. Həsən çox incə aktor. Gücü arvadlara görsədirsən. Səni kişi bilirdim. Mən deyərdim ki, onu teatrda tapmadılar. Sizə məktub var. Oxun. Onun Azərbaycanda çəkilmədiyi film yoxdur. Deyəsən, rəhmətli qardaşının yaxşı qonaqları var. O evdə kimsə gizlənir. Bunun üzündə nur var idi. Nə var ha? Nə hırıldıysan? Bağışına qələt edin. Çox filmlərə mən deyərdim ki, möhür var. Fotomontajdır bu! Təəssüf ki, bu fotoların hamısı həqiqidir. Çox səmimi insan idi, başı aşağı, çox danışmayan. Mən onun bərkdən güldüyün, bərkdən danışdığın eşitməmişəm. İnstitutda belə oxuduğumuz dövrdə Həsənin demək olar ki, səsi çıxmırdı. Şəfiqə yadındadır. İndi o bizim məktəbdə riyaziyyatdan dərs deyir. Babayevin yerinə. Deyir ki, indi mən başa düşmüşəm ki, müəllimlərimiz bizim əlimizdən nə çəkiblər. Biz hamımız Həsəni çox mülayim, çox sakit, təmkinli bir insan kimi tanıyırıq. Özünə məxsus həyat tərzi var idi. Şəhərin köhnə məhəlləsində bir otaqlı evdə kirayə qalırdı. Həmişə evdə tək oturub, qabağında çayı, radioda xarici mahnılara qulaq asmaqdan zövq alardı. Qara dinməz olsa da, bəzən zarafatlar da eləyərdi. Utancaq idi, hə, həyatında da. Bu, çox belə sakit adam idi. Heç inanmazdın ki, bu belə birdən lazım olanda səhniyə partlayadı bilər, özündən çıxadı bilər. Bəxtiyar! Neyirsən? Dayan! Dayan, Bəxtiyar! Az danışardı. Özü də ancaq siyomka vaxtı biz ünsiyyətdə olurduq obrazdan əlaqədar. Deyirəm, gün doğan tərəfi verək olaraq, Aynəbədlə, layiqlı olsun da, özümüz bir təhər keçinərik. Qutar, qutar bu söhbəti. Mən ələ eləməmişim. Nə qədər ki, canım sağdır, bu ayətə kirənişin ayağı dəyməyəcək. Həsən Ağa Məhəmmədoğlu Məmmədov. Azərbaycanın xalq artisti. İstedadlı aktyor. Ağ saçlı Qorqud dədəmiz. Və ən əsası, xalqının Bəxtiyar Həsəni. ...1938-ci il noyabr ayının 22-sində Salyanda doğulub. Burada iki saylı orta məktəbi 1956-cı ildə bitirib və Azərbaycan Dövlət Universitetinin Fizika-Riyaziyyat Fakültəsinə daxil olub. İkinci kursda universitetdən çıxıb və bir müddət müxtəlif teatrların yardım heyətində aktyorluq eləyib. Atasının istəyi ilə sənədlərini müəllimliyə versə də, ikinci kursdan təhsilini yarımçıq qoyan Həsən, aktyorluq peşəsinə yiyələnmək üçün teatr institutuna gəlir. Otur, otur. Mənə bax. Bir söz eşitmə. Deyir, sənət dərvi institutdan götürüb, o incə sənətdir, nədir? Ora vermisən. Düz deyir. Nə deyim valla? Bir halda ki, məsləhətləşmədən bu qərar vermisən, deməli, nəsə bir bildiyim var. Amma bunu da bil, bizim nəsildən bu sahədə heç kim olmayıb. Özün də bilirsən ki, nəslimiz müəllim nəslidir. Sənin də
bu yolun yolcusu olmağı istəyirdim mən. Hətta buna görə bir müddət atası ilə küsülü qalırlar. Səliyandan birinci 56-cı ildə gələndə Bakıya, o universitetin fizika riyasət fakültəsinə daxil olub. Deməli, orada oxuduqdan sonra nəsə beyninə bu sənət haqqında nəsə düşünübsə, heç kimə demədən, evdə valideynlərinə demədən, əsən sənədlərini verib bizimlə bərabər 58-ci ildə, deməli, dediyim kimi, Mirza Vəliyev adına Teatr İnstitutunun Kino Aktorluq Fakültəsi. 1958-ci ildə Mirzağa Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktorluğu Fakültəsinə daxil olub. Çoxları elə hiss edirlər ki, sənin aktorluğa daxil olması, onun bu cür davranışı çoxlarına da qəribə gəlir. Birinci kursda etüd dövrü. Bu ərəfədə əgər bizlər çox aktiv idiksə, Həsəndə böyük bir passivlik var. Müəllim Məhərəm Aşımov bizə əgər 1-2 etüd tapşırırdısə, biz 5-6-sını hazırlayırıq. Semestrin axırda biz zəçot verməliyik, hamımız 5-6 etüd göstərdik. Axırda müraciət edir ki, Həsən, qalx sən də bir nəsə göstər də. Elə biraz belə təkidir. Həsən bir etüd göstərdi. Çox nadir hallarda gülən Məhərəm Aşımov eynəyinin arxasında çiyinləri belə güclə saxlayan, biz də qəş eləyib gedirik, o etüdlə Həsən bunları yox edir. Çox çətinlikləri var idi tələbə Həsənin. Əksər tələbə yoldaşları müəllimlərin, xüsusən də rejissorların xoşuna gəlmək üçün əldən ayaqdan gedərdi. Həsən onlardan fərqli olaraq, canfəşanlığı sevməzdi. Tələbəli illərində müəyyən fasilələrlə Dövlət Radiosunda diktor işləyib. Gəlib çıxdıq 3-cü kursa, Sabit Rəhmanın Toy Komediyasını hazırladıq. Həsən burada baş rollardan birini məşq eləyirdi. Bu tamaşa az dramada oynanıldı və Azərbaycan televiziyasında canlı yayım. Bu ərəfədə isə Azərbaycan Film Kinostudiyası Mirzə İbrahimovun romanı əsasında çəkiləcək Böyük Dayaq filminə hazırlıq prosesi gedirdi. Nənə! Ay nənə! Bərşan! Qaraş! Salam nənə! Sən gələn yollara qaraş! Sən demə, Böyük Dayaq filminin rejissoru Həbib İsmailov televiziyada bu tələbələrin ifasında bu toy komediyasına canlı yayımda baxırmış. Bir sözlə, Həsən Məmmədov o buydu rolə, deməli, qaraş rolünə təsdiq olunur. Arvadım işləməsə də olar. Nəyimi çatmır? Adam içində çıxmağa da utanıram. Kimə rast gəlirəm, sənin sözünü danışır. Mən də cana gəlmişəm, dedəm də. Bu film ekranlara çıxdıqdan sonra atası Həsəni məhz qaraşa görə bağışlamalı olur. Oynadığın rolu çox bəyəndim. Təbrik edirəm. Yolun uğurlu olsun bala. Abbasqulu Ağa Şadlinski, Bəxtiyar və digər obrazları ilə kinomuzda iz buraxan aktyor özü Qaraşı daha çox sevirdi. Qaraş, gidik təxsə, hə? Nə? Mənim gül kimi arvadım var. Sən onun heç dırnağına da dəyməzsən. Görünür, bu rola olan sevgi həm özünün kənddə böyüməsindən, həm də Qaraşın kinodakı ilk rolu olmasından irəli gəlirdi. Mən kinostudiyaya gələndə artıq Həsən Məmmədov məşhur aktyor idi. O vaxtı bəzi rejissorlar oradan-buradan çox aktyor çağırırdılar. Və biz də aktyorlar buna ehtiraz eləyirdik ki, niyə oradan-buradan çağırırsınız, bizim aktyorlardan çəkin. Bu kənddə bir kişi var ya, yox? Gözümüzün qabağında dağ boyda kişinin əcrafın biri vurur, siz də yorğan altında gizlənirsiniz, ə? Söz soruşuram sizdən. Hanı aranızda kişi, hanı peykanlı mərdi?
Həsən Məmmədov demək olar ki, Azərbaycan kinosunda müəyyən bu axında o gəlmə aktyorları, dəvət olunmalı aktyorların qarşısını kəsdi. Silsilə rollar oynadı. Bilirsən, mən Həsən ağanın qohumuyum. Doğrudan Həsən ağanın qohumusan? Doğrudan. Sən Allah, Həsən ağanın qohumusan? Vallah, Həsən ağanın qohumuyum. Sən Həzrət Abbas, Həsən ağanın qohumusan? Həzrət Abbas haqqı Həsən ağanın qohumuyum. De gələn, sən öl, Həsən ağanın adamıyım. Sən öl, Həsən ağanın adamıyım. Onda gəlməyin boynuma. Bəlkə də Həsən Məmmədov olmasaydı, onlar da elə oradan-buradan çağırıb çəkəcəkdilər. Allahın altında Sultan bəyin sənin kimi 12 gözəl qızı olaydı. Nə üçün? Deyirəm ki, bir qızını bəyə, birini tacirə, birini xana, birini molaya, axırda bax, birini də mənə verir. Mən gəlib kinostudiya bu filmi başlayanda, Bilcanov şəhərində, mən hiç onları demək ki, tanış deyiləm onunla. Amma simasından nəsə mənə yaxın adam idi. Mən sən deyəni bacara bilməyəcəyim. Görürsən də, görürsən qardaşım, deyirəm başqa yolumuz yoxdur. Axan başa düşəcək. Bura bax, daha baş qulağımı aparmayın. Bir dəfəli deyinə səni öldürmək istəyirəm, əssalam. Öldürmək istəmirəm. Amma cəmatın qabağında da teatr göstərən deyiləm. Biz bu sınaq çəkilişləri apardıq və gördüm ki, buna bu rol nəsə yaxındır. Bəlkəm belə mənim qəhrəmanım gərək oluydu, Həsən kimi. O vaxtı kinostudiyanın direktoru Adil İskəndərov. Mən gəlib Adil İskəndərovə göstərdim əvvəl. O baxdı və mənə dedi, qadı yox, bu yaraşmaz. Dedim, ay Adil müəllim, ki belədir, mənim ürəyimləndir, mən hiss edirəm. Dedi, yox. Sonra dedi ki, yaxşı, icazə verirəm, bir dənə də prob elə. Mən məcbur oldum bu Həsəni ikinci dəfə çəkim. Bura bax, ay uşaqlar. Gəlin pivəşində qonaq eləyirəm. Yaxşı, neynik? İşi ağız açır, yaxşıdır. Necə olsa böyüdür bizə. Gəlirik, gəlirik bu saat. Valla, mən gəlmirəm. Gidək bir dənə pivədə dətdə içək. Ola! Ola, sən bizim şairə bax, ola! Və mənə dedi ki, Adil müəllim, ki məni çağırarsan, çəkəndə. Adil müəllim gəldi, baxdı və sonra üzünü çövürdü Həsənə. Dedi, mən razı deyiləm. Amma bu, mənə göstərdi, bu deyir ki, yox, sən gərək olasan. Sənin tərəfini saxlayır. Bu indi rejissor cavandır, mən yolunu kəsməyəcəm. Amma indi bax, özün. Özün bax və bu sənin üçün gərək bir yaxşı dərs olsun. Dedi, getdi. Belə Həsəni biz bu filmə götürdük. Niyə axı dilənsi kimi? Bilet 50 manatdan bağlı olmayacaq ki. 50 manat? Ola bilər. Moskva komitəsində yaxşı bilirlər Azərbaycan kinosunu. Amma Həsəni tanımadılar. Məndən soruşdurlar, bu kimdir? Bunu haradan tapıbsan? Mən bunlara dedim ki, siz görürsünüz bunu bir neçə dəfə. Bu yaxınlıqda, arşınmalılarda. Onlar təəccübləndilər. Ondan sonra imkan qədər onlar demək ki, mən Həsənlə işləyirdim. Daim diqqət mərkəzində olurdu bu gənc aktyor. Həm daxili aləmi, həm də xarici görkəmi ilə. Qəribə gözləri var idi. Hündür boylu və xarizmatik adam idi. Rollarını təbii oynayırdı. O filmdəki Həsən Məmmədov çəkilirdi. Həmin filmin mütləq uğur qazanacağına qabaqcadan əmin olurdular rejissorlar. Ara, buraya sözüm var sənə. Sözüm var, özün gəldi. Aa, kişi ol deyirəm, ey sənə. Bura bax, hayasızlıq eləmələ, qərdəşim. Mən sürəyə çağır! Dostluğumuz, o səmimiyyətimiz başlandı 69-cu ildə. Allah rəhmət eləsin Səməd oğluna, onun Komsomol poeması əsasında Yusuf Səmədoğlu 7 oğlu istənilən filminin sinarisini yazdı və biz də
bütün aktor heyəti təsdiq olunandan sonra o gözəl münasibətlər başladı. Biz ekranda Həsəni simasını dəyişməyən bir insan kimi görürük. Ancaq o obraza görə qoyduğu ürəyi, o yanğılığı, o tamam başqa şeydir. Onun başına bir iş gəlsə... Haa, bundan danış. Bəlkə köşümüzü götürüb gedək Gəray bəyin imarətinə. Cəmaat edilsin ki, komsomuşlar Gəray bəyin xanım qızını qoruyur. Çünki Şəkər bəyin oğlu Cəlalın başına hava gəlib. Bəxtiyar. Sözün hansı belə bizə bir tapşırıq olmamışdı. Bax, o qeyd etdiyim kimi, yəni Toyuq müəllim bizə elə bir gözəl ünsiyyət, elə bir gözəl münasibət yaratmışdı ki, biz onu özümüz öz aramızda, özü, nə deyim, hallandırmışdıq mı, ya bərkitmişdik. İnanın ki, biz hər tezdən çəkiliş meydasına gəlirdik, biz də yatmaqdan yatana biz bir-birimizdən ayrılırdıq. Baxmayaraq ki, çəkiliş qutarırdı 4-də, 5-də, 8-də, ancaq ondan sonra da, saat 11-əcən, 12-nin yarısınacan biz bir yerdə olurduq. Bəlkə də həmən o istiqanlığın, mehribançılığın, səmimiyyətin dərəcəsidir ki, məsələn, elə gözəl o səhnələr alınıb, elə gözəl obrazlar yaranıb. Özünə məxsus istedad sahibi olan aktyorun rolları siyasında milli və Avropa klassiklərinin, o cümlədən, çağdaş Azərbaycan və əcnəbi dramaturqlarının əsərlərinin tamaşalarındakı səhnə obrazları da yer alıb. Həsən, dediyim kimi, çox geniş diapazonlu aktyordur. Müasir qəhrəmanları da oynaya bilir, tarixi şəxsiyyətləri də oynaya bilir. Oğul, meydanda hünər göstərdin, uğur qazandın. Həmişə uğur qazan, adında qazan olsun. Adını mən verdim, yaşını taliyə versin. Dədə Qorqud, məşəllə, cavan bir insan da Dədə Qorqud obrasını yarada bilərmi? Onu ancaq Həsən yarada bilərdi. O, Ruslar çox gözəl bir sözdür, etə privatlaşayın. O, hər obraza qarşı o ürəyindən gələn səmiyyəti verir. Ya elə Dədə Qorqudu oynayanda cavan idi axı, Həsən Məmmədov. Görün, nə qədər yadda qalan bir obraz, onun səsi, diksiyası, danışığı çox gözəldir onlar. Hamısı yerində idi. Qəm pəncərəsində olan kimi faciə bir kəntli obrazında yarada bilir. Yəni, istedad da budur da ki, ən müxtəlif şəkillərdə aktyor məharətini göstərə bilirsən. Yox, yox. Qoymaram, getsin. Qoymaram, mənim eşiyimi ver. Nə olacaq eşiyə? Eşiyi satmıram ki. Xudayar əmin, Xudayar bəy əmin eşiyə aparır şəhərə, oradan da çoxlu arpa gəlir. Axşam tərəfi də gətirəcəklər, nə var burada? Nə üçün ağlayırsan? Görmürsən məni burada? Sakit ol. Görmürsən? Gözün kar olur. İstintaq davam edir filmdə, görürsən ki, Həsən tamam başqa bir insandır. Oğul, atam Beyrək bu torpağı çox qoruyub. Sən də bil ki, torpağın yurd vətən olması üçün iki şərt lazımdır. Biri odur ki, bu torpağı gərək əkib becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Rejissor Arif Babayevan, onlar demək, sevimli aktoruydu. Belə filmi yadımda deyil ki, orada Arif çəksin filmi Həsənsiz. Cürbəcür rolları da çəkirdi onu. Dur Cəbrayıl! Nə türkü kimi gizləmsən, çıx bayra! Keçmisən hələ! Həsən Məmmədovun üzündə nəsə nur var idi, təmizlik var idi, kübarlıq var idi. Sən haradan gəlib çıxdın bura? İndi ki gəlmisən, buyur qonaq ol. Buyur, buyur. Sən bunun ədasına bax, boyuna bax. Bir insan kimi həyatda təhlil eləmək mümkündür. Aktor kimi çox təbii, iş prinsipi çox gözəl idi. Həsənin çəkildiyi Sevil opera filmində Həsənin balaş surəti də çox maraqlı idi. O dalğın gözlər sənsiz nazlı cananım yoxdur inan tabütə vanım. Aktrisa Nuriyə Əhmədova Həsən Məmmədov haqqında danışanda deyərdi ki,
Həm ziyarət, həm ticarət filminin çəkilişləri zamanı Türkiyədə hamı elə bilirmiş ki, Həsən Məmmədov Hollywood aktyorudur. Şükür Allaha, mən sənə çox minnətdaram Mustafa. Minnətdaram ki, məni axtarıb buldun. Təsəvvür eləyirəm ki, nə qədər əziyyət çəkmişsiniz. Çexlarla film çəkəndə, Barando studiyasının pavilonlarında çexları vurulmuşdular buna. Çex aktyorları gəlib baxırdılar Həsənə. Həmişə deyirdilər çex aktyoruna, örgən, bax Həsənə bu necə işləyir. Çox zarafat eləmək olmurdu ondan. Çox vaxt da əhvalından asılı olurdu hər şey. Tez əsəbləşirdi. Batıryadın başçısı mənəm ya, yox. Sənsən, qızışma. Xəbərin var? Qubernator qızıl pulla başına 2000 manat kəsib. Ha, görürsən? Qubernator dəli döyü ki, havayı yeri o qədər pulu mənim başıma versin. Deməli, mənim də başım bir şeydən çıxır. Zarafata salma. Heç kəs sənin ağlına şübhə eləmir. Ancaq, qulaq as mənə, Məmməd. Əzizə çox bel bağlama. Filmlərinin uğurlu alınmasının bir sirri də var idi. O, çəkilişlər başlayandan ta filmin axırına qədər rolun təsiri altında yaşayırdı. Çox fotogenik idi. Bəzi filmlər var ki, əsərin qəhrəmanı sevilməlidir. Aurası ondan sonra kişi gözəlliyi olmalıdır. Həsən Məmmədov da bu var idi. Heç xoşum gəlmir səndən. Sağ ol. Amma mən bir könüldən min könülə vuruldum sənə. Tarixi obrazları Həsən Məmmədov o dövrü yaşamayıb, o dövrü görməyib. Amma Həsən Abbasqulu ağanı o cür təmkinlə, Kərbəlayının qarşısında onun qarşı-qarşıya dayandığı səhnələri adam görəndə doğrudan da iki böyük nəhəng sənətkarı görürsən sən qarşında. Çox namus, namus deyirsən, amma heç fikirləşmirsən. Fikirləşmirsən ki, üç kəndin adamlarını zorla ölüm qorxusu ilə silahlandırıb qırğına vermək. Uşaqlarını yetim, arvadlarını dul qoymaq. Bəs bunları kimin namusuna yazaq? Onun rolları, kino rolları çox. Hərəsinin özünün gözəlliyi var, amma mən deyərdim ki, onun Bəxtiyarı Şah əsərdir. Son səhnəsi var, uzun müddətli, pauzalı bir səhnəsi var. Söz yoxdur, mətin yoxdur. Amma bu düşüncə tərzi ilə tamaşaçını məcbur edir, onunla bərabər düşünür insan. O səhnədə o möhtəşəmdir. Deyək ki, Bəxtiyarı oynayırdısa, həyatda da dönüb Bəxtiyar olurdu. Oynadığı rolların taleyini özünküləşdirməyi bacarırdı böyük sənətkar. Rolları ilə yaşayırdı. İnsanı həmişə bir obraza görə, iki obraza görə tanıyırlar. Məsələn, ona hamısı müraciət edəndə Bəxtiyar kimi müraciət edirdilər. Mənə müraciət edəndə ya Murad deyirdilər, ya Cəlal deyirdilər. Uzun Qasıma deyirdi, Əbdül deyirdi, Uzun Qasım. Yəni, bu tamaşaçıların o sevgisi, məhəbbəti ondan gəlir. Mənə elə gəlir ki, onun o sırf səmimiyyəti ilə o yaratdığı Bəxtiyar obrazı elə onun özüdür. Atoğun heç bir təqsiri zadı yox idi. Onu da o əclaf aldatmışdı. Çörəklərin çoxunu sənə deyib, sən demə sax deymiş. Bəs niyə məhkəmədə boynunu aldı? Seyirzad ilə tutdu. Hamısı o çaqqalın işi idi. Müharibə vaxtı oğurluğuna milyonlar qazandı. Valla bizim heç nədən xəbərimiz yox idi. Ala biz kim idi ye? Şofir baba idi, dükkanlara çörək daşıyırdı. Biz tutulanda seyirizə gəldi, müstəndiqi gördü, bütün sənədləri dəyişdilər. Belə çıxdı ki, artıq çörəklərin hamısı oğurluğmuş. Özü qəribə idi ki, o məhz kino aktyorudur. Çünki teatrda, mənim bildiyimə görə teatrda onun fəaliyyəti belə bir parlaq nümunələrlə təmsil olunmayıb. Oynayıb hansısamışlardasa, amma heç biri belə yadda qalmayıb. Amma kinoda oynadığı bütün rollar demək olar ki, bir-birindən fərqlidir və bir-birindən maraqlıdır. Çox istedadlı bir kino aktyoru idi Həsən. Necə sənətə? İndi babadan. Dərman içirsən.
Hə, içirəm. Sənə dincəlmək lazımdır. Həkimlər mərdəkənə getməyi məsləhət görüb, yaşılmadan. Mən deyərdim ki, onu teatrda tapmadılar. Bu mənim subyektiv fikrimdir. Bəlkə də kimsə mənlə razılaşmaz. Teatrda onu tapmadılar. Və o kinodakı uğurlu işlərinə uyğun teatrda fəaliyyət göstərə bilmədi. Çünki mənə elə gəlir ki, o, bəzi rejissorlar onun daxili aləmin üçün aktyorluq qabiliyyətini aça bilmədilər teatrda. Ən böyük dərd övlad dərdidir qoca. Üç oğlum var, can bir qan bir qardaşdılar. Amma birinin sözü o birinin boğazından keçmir. Belə getsə, üç oğuldan bu taxta bir sahib çıxmayacaq. Həsən Məmmədov kino ilə əlaqədar olaraq arada bir neçə dəfə kino studiyada deməli, çəkilişlərlə əlaqədar olaraq teatrdan çıxıb kino studiyada öz fəaliyyətini davam elətdirib. Bizi yaddan çıxartma. Arxan ol, Bahadır. Mən hələ bura qayıdacağım. Salamat get. Sağ ol, Bahadır. Sağ ol. Toy komediyasında Həsən Məmmədova bu dəfə Şeyda rolunu verirlər. Mən isə Mirzəyisəm. İndi də onun Həsənin sözü yadımdadır. Orada öz sevgilisi, sevgilisi isə Xuraman Hacıyeva. Allah ondan da qənir, yəni rəhmət eləsin, o oynayırdı. Həsən də onun sevgilisi Şeydanı, onun yeri vardı ki, ey sevgilim, dinlə ahım aləmi, mən sənə lap cani dildən məftunam. Eşqindən ölürəm pərvanə kimi, qəribəm, kərəməm, paşdı məcnunam. Bax, bu Həsən bu sözü deyəndə tamaşaçıda bir gürültülü alqış qopurdu ki. Həsən Məmmədov teatr və kino sahəsində göstərdiyi xidmətlərə görə müxtəlif dövlət mükafatları ilə təltif edilib. O, Azərbaycan Respublikasının əməkdar artisti və xalq artisti fəxri adlarına layiq görülüb. O tələbəlik illərindəki dediyim bizim hamımızın onun yaradıcılığına təəccüb doğurmuşdu ki, görəsən bu təsadüfi gəlib bu, bəlkə də elə müəllim, fizika, riyaziyyat müəllimi olsaydı daha yaxşı olardı. O fikirlər qaldı kənarda, amma Həsən Məmmədovun daxili aləmindən çıxan bu fəryad, mən deyərdim ki, onun içərdəki doğru düzgün hiss elədiyimiz içərdəki hissiyatı, yəni aktyorluq qabiliyyəti onun daxilində idi ki, bizdə haradasa üzdə olduğu üçün biz nümayiş elətdirə bilirdik, amma Həsən isə onun içərisində o qığılcım yavaş-yavaş deməli, özünü biruzə verdi. Qüruruna sığınan adam idi. Sevildi, ucaldı xalqının gözündə. Xəstəlikdən də şikayətlənmədi ömrünün sonuna qədər. Bəlkə elə bu yüzdən ölümü də qəfil oldu səhnəmizin bəxtiyarının. Mənim balam, bu dünya ilə oynama. Sən cavansan, dünya qoca dünyadır.